kadının arzusudur ana olmaq. Uşaq yaşlarında oyuncaqlar, gəlinciklər və demək olar ki, bəlkə də uşaq vaxtından bir kadın özünü psixoloji olarak ana olmağa hazırlaşır. Bəlkə də instinktdir. Ən böyük bugün problemlərdən biri kadın ana olduqdan sonra onun psixoloji vəziyyəti. Bu ilk öncə hamiləlikdən başlayır, fizyolojik olarak kadın dəyişir, daha sonra övlad dünyaya gətirir, yuxusuz gecələri və həyatına daxil olan yeni ailə üzvü. Qadının psixoloji vəziyyəti, qadının doğuş öncəsi və doğuş sonrası olan problemləri. Bütün bunlar haqqında biz bugün psixoloq Tariyel Fazilovlu ilə müzakirə edəcəyik. Axşamınız xeyir, Tariyel. Axşamınız xeyir. Mən onu da xatırlatmaq istəyirəm ki, bizim telefon nömrələrimiz artıq açıqdır və əgər bu problemlə bağlı sizin hər hansı bir sualınız varsa, bizə zəng edə bilərsiniz və yaxın bir saat yarım ərzində biz sizin suallarınızı cavablandıracaq. Tariyel müəllim, qadın demək olar ki, artıq həyatı, yəni ətrafı dərk etməyə başladığından elə oynadığı oyuncaqlar gəlinciklərdir, onları bəliyir, bəlkə də anasını təqlid edir. Yəni, bu instinktdir artıq, yəni bir insan, bir qadın dünyaya gələndən. Təbii ki, qadının doğuşdan etibarən, şuur altında, genetik yaddaşında ana olma arzusu, ana olma instinkti var və uşaq özünü dərk etdikdən etibarən ona hazırlaşır. Bəzi qadınlarda məsələn yaşadığı o travmalar var. Yani, ana olmaqdan qorxular, fobiyalar yaranır ama əslində ümumilikdə isə qadın özünü dərk etdikdən etibarən ana olmaq üçün həm fizikən, həm də psixoloji olaraq o prosesə hazırlaşır və ana olması da onun üçün ən böyük uğur olaraq algılanır. Mən əvvəllər hər zaman filmləri izləyərkən, uşaq olduğum zaman, seriallardı, xarici kinolardı, orada hər zaman sual verirdilər ki, bəs övlad düşünürsüz və orada qadın deyirdi ki, mən hələ hazır deyiləm. Bəzən gülmə, bəzən biraz lağa qoyma kimi olurdu ki, heç bizim vaxtımızda özünü hazırlamaq, özünü dərk eləmək kimi bir şey yoxdur. Həqiqətən də bir qadın ana olmaq üçün hazırlıqdan keçməlidir mi? Mütləq şəkildə. Bir qadın ana olmağa hazır olduğu zaman ana olmalıdır. Ana olmağa hazır olmaq həm fiziyoloji, həm də psixoloji olaraq olmalıdır. Məsəl üçün, bir qadının 18 yaşından tez ana olması onun fiziyoloji hazırlıqsız ana olmasına gətirib çıxardır və fiziyoloji olaraq hazırlıqsız özünün inkişaf dönəmində qadın inilməli böhrən dövründə ana olmağa hazırlaşdığı zaman bədəndəki metabolik bozuntular, yəni hormonal dəyişikliklər qadının həm özünə, həm də dünyaya gətirdiyi uşağa çox ciddi fəsadlar verə bilər ki, bu adətən 18 yaş altında ana olan qadınlarda tez-tez görünən haldır. İkincisi, psixoloji olaraq qadın ana olmağa hazır olmalıdır. Tutalım, deyək ki, yaş 22-23-dir, amma psixoloji olaraq yaş çox aşağıdır. Yəni, 12-13 civarında bir və ona hazır deyil, psixoloji olaraq ona hazır deyil. Hazır olmadığı üçün də ana olmağa hazırı onun analıq periodu dönümdür, yəni hamiləlik dönümü onun üçün çox ağır keçir. Çünki hazır olmadığı bir prosesə girir və hazır olmadığı proses girdiyi üçün də bəlkə stres keçirdi ki, və bu da uşağın gələcəyi üçün çox ciddi təhlükələr törədə bilir. Yaşa gəlmişkən, bir qadının, yəni əgər biz tam sağlam bir qadından söhbət gedir. Hamiləlik yaşı təqribən, yəni onu artıq qavraması neçə yaş aralığında ola bilər? Təbii ki, hər halda insana görə də dəyişir bir insan. İnsana görə dəyişir, amma bir qadının psixoloji olaraq, fizyoloji olaraq dediyim kimi, amma psixoloji olaraq da qadının 20 yaşın üzərində olması lazımdır, ana olması üçün. Analığı dərk etməsi üçün 20 yaşın üzərində olması lazım psixoloji olaraq. Çünki psixoloji olaraq 20 yaşın üzərində olmayan ana hələ analığın nə olduğunu tam olaraq dərk etmir və uşaq dünyaya gətirdikdən sonra uşaqla bağlı proseslərdə instinktiv davranmağa başlayır. Psixoloji olaraq hazır olmadığına görə maksimum dərəcədə uşaqla öz arasında bir rəqabət qurur. Onu nə qədər çox sevsə də, bağlı olsa da
uşağın onu gələ, azadlığını əlindən almış kimi algılayaraq bəzən uşağa şiddət göstərə bilir, şiddətə meyilli ola bilir o cür analar və özlərinə asılı olmayaraq da uşağı incidə bilirlər. Bu da uşağın gələcəyi üçün çox ciddi fəsadlar törədə bilir. Övlad dünyaya gəlir, yəni müxtəlif fərziyələr var, sizdən eşitmək istəyirəm. Bəziləri deyir ki, mütəxəssislər deyir ki, insanın, qadının uşaqla bağlılığı məhz ilk təkməsinə atdığı zaman olur. Yəni onun hərəkətini ana bətnində hiss elədiyində o zaman artıq psixoloji olaraq ona təsir edir ki, mən anayam. Bəziləri deyir ki, uşağı ilk qucağına aldığında uşaq ağladığı zaman, bəziləri də deyir ki, yox, əmizdirdiyi zaman artıq ana dərk edir ki, o artıq anadır. Yoxsa bununda mı hansısa bir insana bağlı bir psixoloji faktorlar var? İnsana bağlı olaraq bəzi fərqliklər ola bilər, amma əksər hallarda qadının özünü ana olaraq dərk etməsi və analıq instinkti ana hamilə olduğunu eşitdiyi anda başlayır. Ananın instinkti o anda başlayır. Çünki hamiləliyi eşitdiyi anda övladı ilə bağlı qadında xəyallar qurulmağa başlayır. Qadın xəyallar qurmağa, müəyyən fantaziyalar qurur. Bunun tərkibində pozitiv və negativ ola bilər. Məsələn, qorxular olur. Uşaq görəsən necə olacaq, sağlam olacaqmı? Bu suallar eyni zamanda qadının uşağı ilə bağlı gələcəkdə yaşayacağı gözəl günlər, uşağını necə yetişdirəcəyi, nələr geyindirəcəyi ilə bağlı müəyyən xəyallar qurulur və qadın ikinci periyoda özünü ana kimi hiss etməsinin ikinci aşaması deyilir. Bu, qadının ilk övladının hərəkətliyini hiss etdiyi zaman, bədənin bətnində öz hərəkətliyini hiss etdiyi anda qadın onu ikinci aşama deyilir, o daha dərindən hiss edir. Dünyaya gəlib qucağına aldıqdan sonra isə qadın artıq onunla yaşamağa başlayır. Hiss etmək başqa bir şeydir, yaşamaq başqa bir şeydir. Hiss edir, amma qadın uşağı qucağına aldıqdan sonra yaşamağa başlayır. Analıq dövrünü yaşamağa başlayır. Ginekoloq həkim uzmanlar deyir ki, bir qadın ana olmaq üçün öncə müəyyən bir prosedurlardan keçməlidir. Bu prosedurlardan biri də dərmanlar, preparatlar, vitaminlər, yəni bədənin o deyək ki, həkim tərəfindən hazırlanmalıdır. Bəs psixoloji cəhətdən hər hansı bir testlər var mı qadının hazır olmaq üçün? Qadının psixoloji cəhətdən testləri var. Qadının bir ana olması üçün onun psixoloji olaraq sağlam olması vacibdir. İkincisi, qadın hamilə qaldıqdan sonra uşaq dünyaya gətirənə qədər psixoloqun nəzarətində mütləq şəkildə olmalıdır. Çünki uşağın inkişaf periodu qadının yaşadığı stres faktorundan birbaşa bağlıdır. Deyək ki, ilk üç ayında embriyon dediğim rüşeym halında olan uşağın konkret olaraq ümumi skelet və skeleti formalaşdığı zaman qadın əgər bərk stres keçirdərsə, o adamlarda, o qadınlarda, o uşaqlarda sümük boşluğu və bunun kimi bir çox problemlər ortaya çıxa bilər. İlk 3-cü, 6-cı ayında uşağın sinir sistemi daha çox formalaşdığına görə, uşağın ana 3-6-cı ay arasındakı periodik dönəmində uşağın konkret olaraq ana keçirdiyi bütün stres uşağın sinir sisteminin formalaşmasına təsir göstərə bilir. Bəlkə stres anında yaşayan qadınların uşaqlarının stres təsiri nəticəsində sinir sistemi zəif olur. Yəni, psixoloji immuniteti, psixi immuniteti zəif olur. Tez əsəbləşə bilirlər, tez psixi baxımından zəif immunitetə sahib olduqlarına görə psixoloji və psixi problemlərə daha yatqın olur. Məsələn, daha depresiv olurlar. Və ya psixoloji daha meyilli olurlar, agresiyaya daha meyilli olurlar. Sonuncu, üçüncü ayında, 6-9-cu ayında uşaqların insan duyğu orqanları daha inkişaf elədiyi üçün o dönəmdə yaşadığı bəlkə stres anında, stres bağlı ciddi məsələsin uşağın lalkar doğula bilər, uşağın qoxu problemi ola bilər, uşağın da müəyyən qədər görmədən də problem ola bilər. Yəni, o baxımdan qadının paralel olaraq, ginekoloqun nəzarəti ilə bərabər, paralel olaraq yaxşı olar ki, psixoloji nəzarətdə olsun. Çünki yaşadığı 9 aylıq periodik dönəmdə yaşadığı stres, hər yaşadığı emosional dezbalans qadın uşağına birbaşa təsir göstərir və qadın, bu dəfələrlə test olunub ki, qadın müsbət bir
hamileli keçirdiği dönemde uşaq daha sağlam dünyaya gelir, daha pozitif dünyaya gelir, karakter itibariyle daha hareketlidir. Ama kadın belki stresli bir dönem, hamilelik dönemi keçirdiği zaman uşaq da xəstəliklere daha çok meyillidir, immuniteti daha aşağıdır, daha agresivdir ve daha süst şekilde olur ve çok agresif reaksiyalar verebilir. Ya bu da ona göre uşağın gelecekte doğumdan sonraki dönemde inkişaf periyodunda özünün konkret olarak ciddi şekilde təsir olur. Yani uşağın geleceğini ana bətnindeki ananın yaşadığı vəziyyət geleceğini təyin edilmesinde %50 faktor rol oynayır. Türkiye'de deyirdiler ki, Türkiye'de çok karşılaşmıştım ben bununla. Bu tabii ki batıl inançlardı ama bazen bazı batıl inançların da hardasa bir tibbi veya elmi bir esasları olur. Ona göre bu sual mənə her zaman çok maraqlı gelir. Deyirlər ki, hamilə kadını ve zahı olan bir kadını tek koymak olmaz. Yani özellikle hamamda, özellikle otaklarda, karanlıkta qara basması olabilir. Yani herhalde panik ataktan söhbət gedir. Qara basmaları olabilir. Onu tek koymak olmaz. Bu psixologiyada da mı elədi? Aslında psixoloji olarak o elədi. Yani o batılı inanç kimi görünür ama psixoloji olarak o elədi ki, çünkü kadın doğum öncəsi deyək ki, periodik dönemde emosiyanın hormonal değişikliği yaşadığı için bedendeki hormonal değişiklikler onda müəyyən qalsunasiyalar, müəyyən qorxular, müəyyən təşviş heyecanları yarada bilər. Və tək qaldığı zaman bu təşvişler yüksəlib insanda qalsunasiyalara gətirib çıxara bilər. Səslərə, səsli əsasən daha çox səsli qalsunasiyalara gətirib çıxara bilər. Amma doğum sonrası periodda buna doğum sonrası depresiya veya doğum sonrası psixoz da deyilir. Bu dönemde kadının hormonal aktiv bedenin bir anda hormonal disbalans yaşadığına göre bedenin özünün bərpa prosesi 3 ila 6 ay arasında bərpa prosesi yaşadığına göre kadın o dönemde müəyyən qalsunasiyalar görə bilər ve təşvişləri yüksək olur. Çünkü kadın hem uşaq dünyaya getirir, körpədir ve uşağın her an təhlükəyə karşı savunması sağladı ve ana daim onu koruma aldı. İkincisi, kadın özünün hormonal disbalansı kadının müəyyən davranışlarında, müəyyən vəziyyətlərdə verdiği emosional reaksiyaları maksimal həddə çatdırır ki, bu da müəyyən təşvişlər, narahatlıqlar ve qalsunasiyalara səbəb ola bilir. Yani bu yuxu düzeninin pozulması da bununla bağlıdır. Bir insanın her 8 saati deysen 9 saata yaxın bir yuxu saati var ve bu yuxu saati da pozulduğuna göre bu da hem de kadına hormonlar da daxil olunca bu kadında bir psixoloji problem getirir. Evet, ciddi psixoloji narahatlıqla yaşayır. Ona doğum sonrası depresiya veya doğum sonrası psixoz da deyilir ve çok tehlikeli bir periyoddur, çok tehlikeli bir dönemdir. O dönemde kadın mütləq şekilde yalnız bırakılmamalıdır. Yani bunun risk faktörleri nədir? Yani ne olabilir doğum sonrasında o kadın? Kadın afekt vəziyyətə düşüb özünə veya uşağa zərər vermə riski çok yüksəkdir. Bu bir. İkincisi, kadının uşağa nəsə olabilmə qorxusu kadının sinir sistemini həddən artıq tarım vəziyyətə gətirib kadında epileptik tutmalar yarada bilər. Üçüncüsü, kadının psixi pozuntu yarada bilər. El arasında havalanma dediğimiz, yani psixi narahatlıqlar ve şəxsiyyətin bölünməsi yarada bilər. Ani, belə deyək də, disbalans, psixoloji narahatlıqlar, psixi pozuntulara səbəb ola bilər. Yani ona göre de kadının maksimal dərəcədə yalnız bırakılmıyor. İlk 6 ayında, ilk 3 ayında mütləqdir, ama 6 ayında da məsləhətdir ki, kadın yalnız bırakılması daha yaxşı. Onu necə müəyyən eləmək olar? Yəni hansı əlamətlər var? Məsələn, yeni dünyaya evlat gətirmiş bir qadın və ətrafında qaynana, nə bilim, baldız, bəlkə də həyat yoldaşı ilə tək. Yəni o vəziyyətə girdiyini necə anlamaq olar? Birincisi, qadının xarakteri xüsusiyyətinə bağlıdır. Müəyyən xarakteri xüsusiyyətlərə malik qadınlar daha sakit, özünə qapanmaqla keçirdir. Bəziləri isə emosional ve agresif fonda verebilir. Ama normal rutin davranışlarından kenar davranışlar artık onun signalı olarak görünür. Mesela sakit təbiyyatlı birisinin daha agresif ve daha partlayış haddinde, daha emosional
reaksiyaları bunu göstərə bilir, qadındakı depresiya. Və yaxud da deyək ki, şən birisinin depresiya, özünə qapanmasını kimi problemləri özünü göstərə bilir. Yəni, qadın xarakteri xüsusiyyətinə görə fərqli şəkildə özünü göstərmə arealları var ki, yəni bunları gördüyü zaman, yəni gündəlik qadının xarakterinə xas olmayan davranışlar ortaya çıxdığı an, qadında doğum sonrası psixozun əlamətləri kimi görmək olar və dəyərləndirmək olar. Qeyd edim ki, bizim telefon nömrələrimiz açıqdır və ekranda gördüyünüz telefon nömrəsinə siz zəng vura bilərsiniz və öz suallarınızı da səsləndirə bilərsiniz. Bizim ilk telefon zəngimiz elə reklamlardan sonra olacaq. Bizdən ayrılmayın. Biz davam edirik və xatırladım ki, gördüyünüz telefon nömrəsinə zəng vura bilərsiniz və öz suallarınızı bizə ünvanlaya bilərsiniz. Bugünkü mövzumuz qadınlarda doğuş sonrası yaşanan depressiv hallar və psixoloji pozuntulardır. Tahir müəllim, mövzumuza elə davam edək. Madəm bu günümüzün önəmli mövzularından biridir. Biz danışdıq. Yəni, necə müəyyən eləmək olar? Bəzən olur ki, mən çox tez-tez eşidirəm, dırnaq arası deyəcəm bu sözü, təbii ki, analıq instinktidir, amma bu da psixoloji pozuntu ola bilər, pozuntudur deyə hesab edirəm. Bəzən ana uşağını sevə bilmir. Yəni, sevərək evləndiyi bir insandan uşaq dünyaya gətirir, amma hamiləlik boyunca yaşadığı problemlərdən mi qaynaqlanır, yoxsa doğuşun ağır keçməsindən mi qaynaqlanır, yoxsa alışa bilmir mi bu vəziyyətə? Nədən psixoloji olaraq hazır deyildir onlar. Yəni, psixoloji olaraq ana olmağa hazır olmayan qadınlar uşaqlarını, dediyim kimi, uşaqlarını özlərinin azadlığının ən böyük əngəli olaraq görürlər və ona görə də uşaqlarına qarşı daxillərində bir aqressiya olur. Uşağını sevir, amma əslində o sevgini göstərə bilmir, bir aqressiya. Çünki həmin uşaq onun, deyək ki, azadlığını, müəyyən mənada rahatlığını əlindən almış olur və ona hazır olmayan qadın bu barədə ciddi problemlə yaşaya bilir. Uşağı ilə də bağlı ciddi problemlə yaşaya bilir. Məsələn, bu əslində kimlər olur? Kariyerə fokuslanmış qadınlar bir müddətdən gözlənilməz bir hamiləlik yaşadığı zaman evlənib, amma əvvəlcədən planı var ki, ilk 5 ildə o evlad istəmir. Amma bir neçə aydan sonra hamilə qaldığı bilinir və istəməsə də belə yoldaşının təkidi ilə yəni uşağı saxlayırlar və onu deyirlər, dünyaya gətirir. Amma o uşağı özünün azadlığının, özünün karyerasının ən böyük əngəli olaraq gördüyü zaman uşağına qarşı sevgisini ifadə edə bilmir, göstərə bilmir. Daha çox ona bir günahkar kimi görür, onu özünə qarşı bir günahkar bir obyekt olaraq görür. O zaman bu problem yaşayır. Bu özü belə doğum sonrası psixozda çox ağır nəticələr verə bilir. Doğum sonrası psixoz çox zaman insanlar deyirlər ki, məsələn, heç bir şey olmur, elə bir şey deyil. Doğum sonrası psixoz qadınların ümumi olaraq həyat tərzini dəyişir. Və o qədər ağır və təhlükəli bir psixi pozuntu və psixoloji narahatlıqdır ki, belə bir vəziyyətdə olanda qadın doğumdan sonra həyatı, düşüncələri, davranışı dəyişə bilir. Və bu, getdikcə bir müddətdən sonra başqa şəkillərdə, başqa pozuntular şəklində ortaya çıxır. Obsesiv kompulsiv pozuntu şəklində ortaya çıxa bilər, panik atak şəklində ortaya çıxa bilər, hansısa şəxsiyyətin degradasiyasından ortaya çıxa bilər, depresiya şəklində ortaya çıxa bilər, hansısa bir müəyyən bulimiya şəklində ortaya çıxa bilər, yəni qida pozulmaları şəklində ortaya çıxa bilər, amma bir şəkildə ortaya çıxır müəyyən agresiv reaksiyalar, davranışlar, yuxu pozulmaları, sinir pozulmaları. Bunlar bu şəkildə qadın doğum sonrası depresiyadan və doğum sonrası psixoz dediyimiz vəziyyətdən sonra bu ciddi problemlə yaşaya bilir. Onu ilk anda görmür. Deyəndə deyir ki, uşaq dünyaya gəldi, hər şey də yaxşı oldu, amma biraz araşdırdığınız zaman görürsünüz ki, yox. Hər şey, heç də hər şey yaxşı. Qadında ciddi dəyişikliklər, ciddi psixoloji narahatlıqlar artıq başlayıbdır. Amma bizdə hələ Azərbaycanda psixoloji narahatlıqları, psixoloji problemləri xarakterlə qarışdırırlar. Deyək ki, deyirlər ki,
uşaqdan əvvəl çox belə şən adam idi. Sonra xasiyyəti dəyişdi elə bil. Tündləşdi xasiyyəti. Əsəbi oldu. Və biraz da el arasında məşhur bir söz var. Nevroz da. Yəni, nevroz sözü bunları çox rahat atlata biləcəyi bir şeydir. Amma əslində, doğum sonrası psixoz və ya doğum sonrası depresiya dediyimiz vəziyyətdə ciddi şəkildə qadının gələcəyini təsir eləyəcək, dəyişəcək psixoloji narahatlıqlar, psixoloji pozuntular özünü göstərə bilir. Və bu, eyni zamanda da psixoloji narahatlıqlar fizioloji, metabolik də pozuntular yarada bilir. Məsələn, qadın doğumdan sonra sürətli kilo alır. Və bunun özü də qadında natamamlıq kompleksini aktivləşdirir. Qadın başlayır özü ilə bağlı kompleks yaşamağa, kiloları ilə bağlı kompleks yaşamağa. Və yaxud da qadın deyək ki, gecə yata bilmədiyinə görə müəyyən mənada dərsi solğunlaşır, gözaltı şeylər yaranır, yastıqlar yaranır. Belə olanda onu da özünə kompleks edir. Fərqli-fərqli şeyləri bu səbəbdə bunu kafaya takır və ciddi şəkildə özü ilə bağlı ciddi pozuntular, yəni psixi narahatlıqlar yaşayır, kompleksdə yaşayır. Və bu komplekslərdə onun tamamilə rahat həyatını yaşamasını əngəlləyə bilir. Əngəlləyir də çox zaman. Belə olan tərzdə qadınlar əslində mütləq şəkildə doğum sonrası psixoloji yaşamaması üçün heç şey olmasa həftədə bir dəfə psixoloji dəstək almaları lazımdır. Bunu daha çox ginekologlar onları məsləhət görməlidir. Ginekologlar aktiv şəkildə psixologlarla əməkdaşlıq eləməlidir. Əməkdaşlıq edərək onları yönləndirməlidirlər. Yəni, qadınları, psixologları. Amma təəssüfkarə ki, Azərbaycanda ginekologlarımız arasında belə bir ənənə yoxdur. Bunu daha çox antidepresantlarla ortadan qaldırmaya çalışırlar. Amma antidepresant qadının psixoloji narahatlığının təşvişlərini ortadan qaldırmaz. Onu sadəcə olaraq müəyyən mənada sakitləşdirər, sakitləşdirici təsir göstərir. Amma bunların yenə də o narahatlıqlar onda qalır. Amma narahatlıqları bir psixoloq tərəfindən dəyərləndirilib, ortadan qaldırılarsa, qadının həm hamiləlik dönəmi, həm də hamiləlikdən sonraki doğuş sonrası depresiya dönəmində də, yəni zahırlıq dediyimiz dönəmdə də qadın daha sağlam bu dövrü keçirdər və sağlam şəkildə də qaldığı yerin həyatında davam edə bilər. Yəni, mən belə başa düşürəm ki, qadın əgər həm fiziolojik olaraq bədənində kökəlmə, yuxusuzluq, yəni onunla bərabərində həyat yoldaşı da mı psixoloji dəstək almalıdır ki, onunla necə davransın? Çünki həssas dönəmi yaşayır. Çox gözəl bir mövzuya toxundunuz. Adətən ailələrdə ilk xəyanət, kişilər tərəfindən xəyanət qadının uşaq dünyaya gətirdikdən sonra baş verir. Niyə? Bunun iki ana səbəbi var. Birinci səbəb, qadın uşaq dünyaya gətirdikdən sonra uşaqla öz arasında bir koalisiya qurur və həyat yoldaşı o koalisiyadan kənarda qalır. Həyat yoldaşı o koalisiyaya daxil olmaq istəsə belə, qadın uşağa o qədər adaptasiya olur ki, həyat yoldaşı o koalisiyaya daxil etmir, kənarda qalır. Qadın və uşaq koalisiyanı kişini kənarda saxlayır və kişi özünü atılmış hiss edir. Diqqətdən kənarda qalmış hiss edir. Çünki həyat yoldaşı bütün diqqətini uşağa vermiş olur. Kişi biraz kənarda qalır və bir müddət mübarizə aparır. Hətta buna görə biraz münaqişələr də yaşanır. Amma bir müddətdən sonra kişi qəbullanır və biraz özünü çöldə daha çox zaman keçirtməyə başlayır və bu da gətirib xəyanətə çıxara bilir. İkinci məsələ. Təsəvvür edin ki, qadının da seksual ehtiyacları konkret olaraq eyni standartda irəliyir kişidə də. Kişidə evlilikdən sonra, yəni şeydən sonra belə yoldaşı hamilə qaldı, uşaq dünyaya gəldikdə belə yenə də həmin tempdə davam edir. Qadında elə deyil. Qadın hamilə qalıb 6-cı ayından sonra qadının estrogen hormonları aşağı düşməyə başlayır. Yəni, ehtiras hormonları aşağı düşməyə başlayır və qadının doğuşdan sonraki, qadının süd verdiyi bütün dönəmlərdə qadın estrogen hormonu aşağı olur. Çünki prolaktin yüksək olur, çünki qadının süd verməsi üçün. Estrogen çox aşağıda olur və bu da dolayısıyla qadının seksual istəyini minimumda saxlayır. Yəni, qadın həm yorğunluq baxımından, həm də cinsi istəksizlik baxımından maksimum dərəcədə
yoldaşıyla yaşayabileceği bütün intim hayatı minimuma indirir. Daha çok uşağa zaman ayırır. Belə olan tərzdə kişilər də artıq istənmədiyini və ya kənar şeylə, evdə o qayğını, onu ara şeyə görmədiyini ama biraz o rahatlığı, o qayğını kənarda axtara bilirlər və nəticə etibarilə də ailə daxilində ilk xəyanətin toxumları burada səbirlər. Yəni daha çox ailələr, gənc ailələrdə xəyanət riski uşaqdan sonra olur. Qadındakı yaşanan o birinci dediyim kimi qadın-uşaq koalisiyası ki kişi o koalisiyadan kənarda qalır. İki, qadındakı cinsiyyət istəyi, yəni istəyi minimumda olduğuna görə qadın süd verdiyi dönəm ərzində qadın estrogeni minimumda olmalıdır. Çünki süd verdiyi dönəmdə qadın prolaktin yüksək olmalıdır ki qadın süd verə bilsin. Övladını yedizdirə bilsin. Belə olan tərzdə minimumda olduğunu cinsi istəksizlik olur qadında və belə olan bu vəziyyətdə onda artıq kişilər özlərini tərk edilmiş, kənarda qalmış hiss edirlər. Ya onda da o marağı, o həvəsi, o həyəcanı kənarda axtarırlar. Və bu da gətirib xəyanətə çıxara bilir. Bu da dolayısıyla təzədən qadının özünə təzədən psixi təsir göstərərək xəyanətə uğradığında qadın sözündən sonra böyük bir travma alır və bu travma nəticəsində ailələr dağılır. Müxtəlif səbəblər söylənir, amma səbəbin əslində nədən qaynaqlandığını məlumatsızlıqdan çox adam bilmədiyinə görə bunu müxtəlif şəkillərə çevirirlər. Məsələ ondadır ki, ona görə də qadınlar maksimum dərəcədə psixoloji dəstək alınanda qadınlara psixoloqlar məsləhət görürlər ki, qanun-uşaq koalisiyasında atanı kənarda saxlamasınlar. Ata ilə açıq şəkildə bu müzakirə olunarsa, ataya uşaqla bağlı məsələdə paylaşımlar olursa, qadın uşaq koalisiyasından atanı da, yəni kişini daxil edəcə zaman, kişilər onda qadınlar daha anlayışlı yanaşırlar və onunla bağlı müəyyən qədər daha səbirli davrana bilirlər, özlərini kənarlaşdırılmış, tərk edilmiş hiss eləmirlər. Belə olan tərzdə ailələrin möhkəmliyi daha çox qorunur. Bax, ona görə də qadının psixoloji dəstək alması həm də onun ailə möhkəmliyinin qorunması üçün də çox önəmlidir. Xatırladım ki, bizim telefon nömrəmizə zəng vura bilərsiniz və sizi maraqlandıran mövzu ilə bağlı sualları bizə ünvanlaya bilərsiniz və elə ilk telefon zəngimiz var. Alo, axşamınız xeyir. Salam, salam. Özünüzü təqdim edərdiniz zəhmət olmasa, əgər istəyirsinizsə. Nuranə, Allah verdiyəvə. Buyurun, Nuranə xanım, sualınızı ünvanlaya bilərsiniz. Doktor, mən 10 ayda kes seriyama da tutulmuşam. Bu 10 ayda uşaq dünyaya getirmişəm. Ondan sonra özüm çox istəyirəm. Hər şeyə çalışıram. Yoldaşım işə gedir, biraz gedirəm də sanki deyirəm, nəsə başıma gəldi. Uşaq oynayır, işə də məsələdə uşaqlarla. Ürək döyüşü, əlim, sağ əlimin çox kisməsi ortaya çıxıb elə deyimdə. Nurhan xanım. Sonra heç nə gözləyə bilmirəm, heç bir şey. Anladım. Nurhan xanım. Sadəcə dövələr, kimə salıram hər şey, kaygı görmürəm. Anladım. Nurhan xanım, hansısa bir nevroloq tərəfindən və ya hansısa bir nevroloji də müalicə almışsınız? Neçə yaşınız var, Nurhan xanım? Bəli. Neçə yaşınız var? 36 yaşınız var. Nurhan xanım, məsələ ondadır ki, sizdə doğuş sonrası depresiyadan qaynaqlanan hal-hazırdakı psixoz vəziyyəti yaşayırsınız. O psixoz vəziyyətindən çıxmanız üçün sizin müəyyən mənada həm nevroloji, həm də psixoloji dəstək almanız lazımdır. Almasanız da getdikcə bu düşüncələr daha da dərinləşib bütün əsəb sisteminizi daha da koruya bilər. Ona görə də yaxşı olar ki, hansı rayonda yaşayırsınız bilmirəm. Bir rayon normal bir nevroloqdan nevroloji müalicə, dərman müalicəsində başlayasınız və sonra isə onlayn və yaxud da canlı olaraq hansı sizdə uyğundursa, yəni paralelində psixoloji dəstək almanız çox gözəl olar ki, bu vəziyyətdən qısa zamanda çıxarsınız. Çox
İstedim kayığı görmek istedim kayığı. Kayığı da görmedim. Kayığı? Bakın, bakın ben bir akıllarda dedim. Çok, evlilikten önce, yani evlattan önce yani yoldaşınızla münasebetleriniz çok yakışı olur. Ama doğuştan sonra ki siz uşağınıza çok maksimum derecede bağlandığı zaman, uşağa daha çok zaman ayırdığı zaman yoldaşınızla yani ki münakişeleriniz başlayıbdı, o da dikkat isteyibdi. İndi ise ona göre de o daha çok çöle gitmeye çalışır. Yani ona göre de onunla oturup duygularınızı, hislerinizi açık şekilde oyla danıştığınız, yaşadığınız problemleri, neyse hissettiklerinizi sakin bir şekilde, münakişe etmeden, agresif olmadan sakin şekilde danıştığınız bence yoldaşınız sizi anlayar, bizi dinleyirse. Yani ki bu, dinleyirse bunu şeyde, muhalizene alın mutlak şekilde. Oldu, çok sağ olun. Çok sağ olun. Teşekkür ederim telefon zenginize göre. Bir daha hatırlatmak istedim ki, eğer mevzuyla bağlı bugünkü mevzumuz doğuş sonrası pozuntu barəsindədir və əgər bununla bağlı hər hansı bir sualınız varsa titrlərdə gördüyünüz telefon nömrəsinə zəng vura bilərsiniz. Eyni zamanda psixoloq Tariyel Faziloğlunun əlaqə nömrəsi və sosial media hesabları da bizim titrlərdə var və siz onu qeyd edib qəbuluna yazıla bilərsiniz. Tariyel bəyim, mən davam eləmək istəyirəm mövzumuza. Təbii ki, telefon zənglərimiz olduqca çoxdur və çalışacaq ki, bir-bir onları dəvət edək və suallarını onlar bizə ünvanlasınlar. Evlənmədən öncə cütlüklər müəyyən bir qan testi verirlər, uyuşmaq testi deyirlər ona. Bəs psixoloji test var bunların içində? Azərbaycanda yox. Dünyada praktika çoxdan var, amma Azərbaycanda təəssüf ki, hələ belə bir praktika yoxdur, belə bir təcrübə yoxdur. Amma olması vacibdir, çünki evlilik öncəsi hər iki tərəfin xarakteri xüsusiyyətləri, hər iki tərəfin psixoloji immuniteti yoxlanılmalıdır. Eyni zamanda bir-birlərindən olan gözləntilər də müzakirə olunmalıdır. Deyək ki, qeyri-real gözləntilərlə evlənirlər və sonra ciddi problem yaşayırlar. Və yaxud da çox sadə bir şey deyimsə. Evlilikdən öncə qadının və kişinin, yəni oğlanın və qızın ailə, böyüdüyü ailə mühiti aşkarlanmalıdır ki, bunların gələcəkdə hansı şəkildə bir-birlərini tamamlamasınız. Məsələn, çox sadə bir şey deyim sizə. Deyək ki, atanın dominant olduğu bir ailədə böyüyən bir oğlan istəyəcək ki, onun həyat yoldaşı da ona tabi olsun. Necə ki, anası atasının sözündən çıxmır, o da tabi olsun. Və təsəvvür eləyək, bunun da evlənəcəyi qadın, kişi, qadın ananın dominant olduğu bir ailədən çıxıb. O da demək ki, öz ailəsində gördüyü modeli öz ailəsində orada tətbiq edir. İstəyəcək ki, yoldaşı buna tabi olsun. İndi təsəvvür edin, atanın dominant olduğu bir ailədən çıxan bir oğlan, ananın dominant olduğu bir ailədən çıxan bir qızla evlənirsin. Hər iki tərəf dominant olmaq istəyəcək və burada ciddi şəkildə problem başlayacaq. Münaqişələr, hər iki tərəf öz dominantlığını təmin eləmək üçün ciddi şəkildə münaqişələrə başlayacaq. Və yaxud da tam tərsi. Deyək ki, ananın dominant olduğu bir ailədən çıxan bir oğlan, atanın dominant olduğu bir ailədən çıxan bir qızla evləndi. Hər iki tərəf qarşı tərəfinin dominant olmasını və onu idarə etməsi istəyəcək. Hər iki tərəf bütün məsuliyyəti öz üzərindən atacaq. Və burada da münaqişələrə başlayacaq. Çünki hər iki tərəf günahlandırma başlayacaq. Sən etməliydin, sən etməliydin, sən etməliydin. Və bu da ciddi şəkildə ailənin ciddi şəkildə problemlərini yaradır. Burada konkret olaraq ən gözəl ideal ailələr hansılardan çıxır? Deyək ki, atanın dominant olduğu bir ailədən çıxan oğlanla atanın dominant olduğu bir ailədən çıxan qız evləndiyi zaman hər iki tərəf qəbullanır, ailə modelləri üst-üstə düşür, uyğundur və onda evləndikləri zaman o daha rahat onlarda adaptasiya, yəni bir-birinə uyğunlaşma daha rahat gedir. Və yaxud da ananın dominant olduğu bir ailədən çıxan oğlanla ananın dominant olduğu bir ailədən çıxan qız evləndiyi zaman burada da dominantlıq model uyğundur, üst-üstə düşdüyü zaman evlənirlər. Belə ailələrdə böyüyən uşaqlar da o modeldə daha çox münaqişəli situasiyalar deyil, daha uzlaşmalı bir situasiyalarda böyüyürlər. Eyni zamanda da bunların doğum sonrası psixozlara da ciddi təsiri var. Deyək ki, birinci versiyada söylədiyimiz münaqişəli ailələrdə, yəni bir-birini günahlandıran və öz dominantlığını ispat eləməyə çalışan ailələrdə, belə bir ailələrdə doğum sonrası psixoz da çox ağır keçir. Çünki orada zaten bir
stres gerginliği yüksek olan bir ortam var, yüksek bir. Belə ailələrdə böyüyən qadının hamiləlik prosesi də stresli faktorda keçir. Doğum sonraki psixozu da daha stresli faktorda keçir. Eləcə də şeydə də deyək ki, o anda da onların uşaqları da daha zədəli böyüyür və sonraki prosesdə də uşaqlarında ciddi problemlər yarana bilir. Amma uyğunlaşmış bir-birini tamamlayan ailələrdə doğum sonrası doğuş öncəsi, yəni hamiləlik dönəmi daha sabit keçir və doğum sonraki depresiya dönəmində bir-birlərinə daha anlayışlı yanaşırlar. Bir-birlərini tamamlaya bilirlər. Belə olan tərzdə artıq orada ciddi bir şəkildə bir balans qorunur. Doğulan uşaq da daha sağlam doğulur, daha sağlam. Ona görə də evlilik öncəsi, deyək ki, qızla olan bir-birini sevirlər, evlənmək istəyirlər. Ailə yapıları o aşkarlanırsa, orada qeyri, yəni fərqli ailə yapılarına bağlıdırlarsa, orada gözləntilər də fərqli olur. O gözləntiləri ailə psixoloğu ortaya çıxardır. Hər ikisinin o fərqli, qeyri-real gözləntilərini aşkarlayaraq, bunların ortaq nöqtələrini yaradaraq, hər iki tərəfin gözləntilərini ortaq bir məxrəcə gətirərək qurulan ailənin təməllərini möhkəmləndirir. Ona görə də ailə psixoloqu məsələsi çox vacibdir evlilik öncəsi. Evlilik öncəsi ailələr qurulmadan öncə, ailə qurulmadan öncə qızla oğlan da psixoloji testdən və psixoloji reabilitasiyadan keçməsi ailənin gələcəyi baxımından, orada doğulan uşaqların gələcəyi baxımından çox vacibdir. Mən nəyə görə bunu sual etdim? Çünki bundan 3-4 il öncə bir xəbər yayılmışdı. Azərbaycanda deyildi, dünya mediasındaydı, Türkiyə mediasındaydı. Bir xanım öz övladını, 6 aylıq övladını qətlə yetirmişdi və həbs cəzası almışdı. Daha sonra testlərlə, ekspertizanın rəyindən qadında şizofreniya xəstəliyinin olduğu ortaya çıxıb və ailə bunu saxlayıb, yəni qız tərəfi bunu saxlayıb və bu ekspertiza nəticəsində ortaya çıxır və yəni şizofreniya xəstəsi olduğuna görə ruhi xəstəliklər dispanserinə yerləşdirilir, orada müalicə alınır və uzanır bu söhbət və orada da yenə bu məsələ qalxmışdı ki, görəsən hər hansı bir psixoloqun müayinəsindən keçsəydi o ana, orada onun heç olmasa şizofreniyanın hər hansı bir bəlirtilərinin olmağı mütləq məlum olardı mı? Mütləq şəkildə ortaya çıxırdı. Yəni siz onu müəyyən edə bilərsiniz də bir mütəxəssis olaraq. Birincisi o mütləq şəkildə ortaya çıxardı. İkincisi, Azərbaycanda bu ifadə çox məşhurdur. Birinin hər hansı bir narahatlığı və psixoloji narahatlığı varsa, verilən ilk reaksiya budur. Evləndir, düzələcək. Yəni bunu çoxundan eşidirik. Evləndir, düzələcək. Sadəcə onun üçün deyil, bütün xəstəliklər üçün də deyil. Evlənəcəksən, keçəcək. Evləndir, düzələcək. Amma halbuki psixoloji narahatlıqla və ya psixi narahatlıqla pozuntular evləndiyi zaman düzəlmir. Əksinə daha ciddi şəkildə inkişaf eləyir və ciddi şəkildə daha qalıcı və daha ağır formaya keçir. Təkcə özü deyil, başqa birisini də ciddi problemlərin içərisində soxur, il arasında desək, bədbəxt edir. Amma halbuki övladında hər hansı bir narahatlıqlıyor. Məsələn, çox sadə bir şeydir bizə. Oğlunda və ya qızında agresiv fonda psixoz varsa, ona övladında psixoloji pozuntu və ya psixi pozuntu və ya psixoloji narahatlıqlar var demirlər. Deyirlər ki, xasiyyəti tünddür, əsəbidir, xarakterci əsəbi biridir. Və onu da o cür qəbullandırlar və onu o cür qəbullandıqlar üçün də onun əsəbiliyi onun əlində silaha çevrilir. Və hamı onun qarşısında geri çəkilir, əsəbləşdirməyən, xasiyyəti tünddür və onu silaha çevirir və öz xəstəliyi onun əlində bir silah olur. Belə olan tərzdə o adam sağalmaq istəmir. Çünki o onunla bir çox şeyi qazanmış olur. Ona görə də o xasiyyəti tünddür, xarakteri tünddür, əsəbi birisidir, ərköyümür, tərsdir. Bu ifadələr demək əvəzinə, konkret olaraq psixoloji narahatlıqlarını vaxtında etiraf eləyib, psixoloji dəstək aldıqları zaman övladları daha xoşbəxt olacaq, daha sağlam olacaq və daha uğurlarla dolu bir həyat yaşayacaq.
Biz söhbətimizə qaldığımız yerdən davam edəcəyik. Bizim desən reklamlarımız hal-hazırda və reklamlardan sonra həm telefon zəngimizlə, həm də ki söhbətimizə davam edəcəyik. Biz davam edirik və gördüyünüz telefon nömrəsinə zəng vura bilərsiniz. Əgər sizin də doğuş sonrası pozuntularınız varsa və bununla bağlı verilişi dinlədiyiniz zaman hər hansı bir əlamətləri varsa zəng vurub suallarınızı ünvanlaya bilərsiniz. Və bir izləyicimizin də telefon zəngi var. Axşamınız xeyir, buyurun. Biz deyəsən eşitmirik. Deyəsən eşitmirik, mən belə başa düşürəm. Bir daha mən səslənmək istəyirəm. Əgər izləyicimizin səsini eşidə bilməsək, o zaman biz söhbətimizə davam edəcəyik. Bir daha səslənirəm. Axşamınız xeyir, eşidirsiniz bizi? Alo, axşamınız xeyir, eşidirsiniz bizi? Bəli, eşidirəm. Axşamınız xeyir, xanım, xoş gəlmişsiniz bizim verilişimizə. Özünüzü təqdim edərdiniz, əgər istəyirsinizsə, buyurun. Xanım. Buyurun, sualınızı səsləndirin, zəhmət olmasa. Sualım həkimimizdədir, xoş gördük həkimimizin. Mənim üç evladım var. Mən hər evladımı dünyaya gətirəndən sonra mənim hamiləliyim çox çətin keçib, ağır keçib. Birinci evladımı dünyaya gətirəndən sonra məndə suduruq oldu. Yatdığım yerdə bədənim boşaldı, dilim getdi, qatlandı. Yəni, yoldaşım kömək məsatdır. Sonra bir kurs müalicə götürdüm, düzəldim. Amma ikinci uşağımı dünyaya gətirəndən sonra, haradasa 40-ım çıxandan sonra mən 8 ay durduğum yerdə mənə ağlamaqlar tuturdu. Başlayırdım özüm-özümü, ağlayırdım. Bədənim ta ki özümü saxlaya bilmirdim. Bədənim eləyirdi ağla. Sonra sakitləşirdim. Onda yenə müalicə elədim, yüngül keçdi, getdi. Amma üçüncü evladımda məndə doğuşdan iki gün sonra elə balinsada bədənim boşaldı. Dildən aşağı elə bir rus dilində deyəcəm, atlıçət olundum. Yenə müalicə götürdüm. Sadəcə mən bilmək istəyirəm ki, niyə mən hər dəfə belə oluram, ağır keçirdirəm. Doğuş sonrası psixoz hər hamiləlik dönəmində baş verən prosesdir. Çünki niyə? Siz qadın hamilə qaldığı müddət ərzində bədəndə hormonal dəyişikliklər başlayır və qadının bədəndəki hormonlar iki nəfərlik olmağa başlayır. Bətninizdəki övladınızla sizin hormonal dəyərləriniz qorunur. Amma hamiləlik bitdikdən sonra, doğum hadisəsi baş verdikdən sonra bədən bir anda öz hormonal balansını yenidən əvvəlki vəziyyətinə qaytara bilmir və bu uzun bir proses, 3-6 ay proses dönəmində çəkə bilir. Bax, o proses dönəmində siz sadəcə olaraq bənəzdəki hormonal aktivliyinizi, dəyişikliyi bu şəkildə ağır keçirtmişsiniz. Hər birinci övladınızdakı dediyiniz kimi epileptik tutma tutmuşsunuz, bayaqları onu söylədik zaten. İkincisində isə sizdə orta ağır dərəcədə depresiv vəziyyət yaranıbdır. Mən başa düşdüyüməyə qədər birinci övladınız oğlandı, qız? Qızdır. Üzr istəyirəm, mən ondan qabaq ümumiyyətlə birinci evladımda çayında düşük oldu. Mən çox belə sarsıntı keçirmişdim. Ondan sonra uşağa qalanda, üzr istəyirəm, mən çox sarsıntı keçirdim ki, qorxurdum. Mən bunu da etirəcəm. Bəli, o qorxularınız olub. Birinci qız isə ikinci oğlandı, yoxsa o da qızdır? Yox, o da qızdır, üçüncü oğlandı. Üçüncü oğlandı. Nəyə görə soruşdum? Çünki qadının uşaq dünyaya gətirdiyi zaman, əgər bətnindəki oğlandısa, qadının hormonal balansı, oğlanın hormonal balansı ilə müəyyən qədər təzad təşkil elədiyinə görə, qadının bədəni oğlan uşaqlarında daha çox enerji və daha çox hormon ifraz edir oğlanı formalaşması üçün. Qız uşaq olanda bədən daha uyğunluq təşkil elədiyinə görə daha az gərginlik yaşayır. Belə olan tərzdə də doğuş sonraki psixoz da ona görə tənzimlənir. Çox güman ki, birinci o övladınız qız dünyaya gəlibdir, amma o hamiləlik dönəminizdəki o periodik dönəmlərdə, çünki embriyon dönəmində uşağın cinsiyyəti sonradan, embriyonun dönəmindən sonra formalaşır. Ona görə də biraz o şey məsələsi var.
Ama dediğim gibi biraz doğuş sonraki psikozlarınız her üçündə də keçirilib. Ama siz yaxşı olar ki bu üçüncü uşağınızdan sonra bu dediğiniz müalicəni almışsınız, almamışsınız bilmirəm. Ama yok, aldım. Aldınız. Çünkü o birisilərdə qorxmuşdum denen. Bunda da aldınız. Balinsadan çıxan kimi getdim ki mən o həkimə müraciət edeyim, mən bir kurs müalicə gözüm. Nevroloji müalicə aldınız. Mən yaşayıram ki, mən bu uşağı dünyaya götürənən sonra yenə mənim başıma nələr gələcək bilmirəm, qorxulur. Bəli, nevroloji müalicə almışsınız. Ama o nevroloji müalicəni sizi sakitləşdirib, ama qorxularınızı ortadan qaldırmayıb. Sizin yaxşı olarak ki, siz eyni zamanda da bir psixoloji dəstək alasınız. O şey müalicənin sizdə yarattığı o müəyyən balansı biraz daha möhkəmləndirəsiniz ki, problem almayasınız. Neçə yaşınız var, əgər siz deyirsiniz? 40 yaş olacaq. Hə, laf güzel. İndi o müalicə, psixoloji dəstək almanız ona görə indi vacibdir ki, birazdan sonra 40 yaşdan sonraki periodik dönəmdə sinir sistemi daha çox şey edir, özünü müəyyən mənada daha çox hormonal aktivliyə meyilli olur. Ona görə də indi müalicə alsanız, 40 yaşdan sonra müalicə alsanız, psixoloji dəstək alsanız çox yaxşı olar. Yəni məsləhətdir. Çünki doğuş sonraki psixoz vəziyyətlərdə nevroloji müalicələrinizi almışsınız, amma onun psixoloji aspektləri hələ də qalıbdır. Danışanda da hiss olunur ki, yetər qədər gərginsiz və bu gərginliyiniz günlük həyatda da yəqin gözünü göstərir. Yox, belə deməzdim, göstərdim. Yəni, şükür Allah, heç evladım var. İndə belə səmirəm, yəni, daha evladım olsun. Yəni, yetər bu mənə. Sadəcə, onlara bu, necə deyim, beynimə yazılıb da mən o hissləri yaşamışam. Mən onları yenə də danışam, bu hissi keçirdirəm. Bax, mən də elə ondan danışıram ki, siz o narahatlıqları hələ də yaşayırsınız da, başa düşürsünüz, nə demək istəyirəm. Və o da indiki övladlarınıza fokuslanır. Yəni, indiki o qorxu, itirmə qorxusu, narahatlıqınız indiki övladlarınıza proyeksiya olunur. İndiki övladlarınızın üzərində artıq o qorxunu yaşayırsınız ki, nə zorlar, nə cür olar, nə çöldədirlərsə, dərslərsə nələr ola bilər. O narahatlıqlarınız səsinizdə də hiss olunur. Yəni, günlük həyatınızda o mənə də deyirəm. Təşəkkür edirik zənginizə görə. Çox sağ olun, minnətdarıq. Bir daha xatırlatmaq istəyirəm ki, psixoloji, əgər danışmanlığı uzmandan almaq istəyirsinizsə, müsahibim Tarel Fazilovuna müraciət edə bilərsiniz. Onun əlaqə telefonları və sosial media hesabları bizim titrlarda göstərilir. Tarel müəllim, çox bu doğuş sonrası psixik pozuntular mövzusuna davam edərkən, beynimdə bir sual fırlanır səhərdən. Bu da məhbusda olan qadınlardır. Onların sayı bütün Azərbaycanda da, dünyada da demək olar ki, bir qədər də qismətdir. Yəni ki, onlar bəziləri hamiləlik dönəmində ora düşürlər, bəziləri övlad dünyaya gətirdikdən sonra və bunun müəyyən bir yaşı var, yəni 6 yaşına qədər mən bildiyimə görə, Azərbaycanda da deyəsən elədi, bütün dünya üzrə bir standartdır, 6 yaşına qədər ananın yanında qalır. Oradakı qadınların psixoloji vəziyyəti və ümumiyyətlə onlarla hər hansı bir psixologlar işləyirmi həbsxanada? Bildiyim qədər də Ədliyyə Nazirliyinin penitensiar xidmətində ştat olaraq psixolog var. Amma hər koloniyada bir ştat olduğuna görə, deyək ki, onlar nə qədər effektiv olurlar, onu bilmirəm. Amma çünki bir dənə ştat bir koloniya üçün ciddi bir şəkildə azdır. Çünki bu adamlar bir neçə baxımdan psixoloji travmalıdırlar. Yəni, bir azadlıqdan məhrumdurlar zaten. Yəni, bu əsasən deyək ki, xanım koloniyalarının, qadın koloniyasından danışsan, azadlıqdan məhrumdurlar ki, bunların ümumi olaraq qadınsal ehtiyacları heç vaxt qarşılanmır. Üç, bu insanlar zaten dediğiniz kimi, əgər uşağı yanındadırsa, onların uşaqla bağlı, uşağın verdiyi suallarının qarşısında cavablarında acizlik çəkirlər. Çünki uşaq fərqli-fərqli şeylər soruşacaq. Belə olan tərzdə bu qadına mütəmadə olaraq psixoloji dəstəyə, müəyyən mənada psixoloji, ona rehabilitasiya almaları lazımdır ki, sonraki azadlığa çıxanda da normal şəkildə azadlığa daha tez adaptasiya ola bilsinlər. Amma bildiyim qədərlə bir ştatları olmalıdır, amma onun nə dərəcə effektivdir, onunla məlumatım yoxdur.
Yani onlar ehtiyacı olduqlarında mı çağırırlar? Ondan xəbərin. Hə, ehtiyacı çox belə ağır fəsad keçirdikləri zaman, böyük kriz keçirdikləri zaman daha çox müraciət olunur və o da daha çox belə deyək də şey olaraq o anı, kriz anını atlatmaq üçün daha çox müraciət olunur. Yoxsa ümumi olaraq rehabilitasiya tərəfinə baxsa bir nəfər, deyək ki, 300 nəfəri bir heyətə heç bir şey eləyə bilməz. Sizin təcrübənizdə olub mu elə bir? Yəni müraciət şeydən sonra həbs həyatından sonra həbsxanadan çıxdıqdan sonra indiyəcən təcrübəmdə bir neçə qadın olub, həbsxanadan çıxdıqdan sonra müraciət olunub. Onlarla işləmişəm. Həbsxana həyatı yaşamış qadınların psixikası çox ciddi şəkildə böyük travmalarla müşahidə olunur və onlarla işləmək o qədər də asan deyil. Çünki o xanımların ümumi qadınsal psixoloji baxımından həm də fizioloji baxımından qadınsal tərəfləri çox ciddi eroziyaya uğramış olur. Bax, elə bir elə o qadınların psixi pozuntusundan danışırıq da, yəni həm doğuş sonrası, həm ana olan bir qadının, məsələn, bir çox xarici ölkələrdə qapalı cəza evində qalan xanımlar həyata uyğunlaşmaq üçün açıq cəza evlərinə keçirlər. Bə. Orada daha sərbəst olurlar və müəyyən bir il, iki il müddətinə onlar adaptasiyanı keçirlər. Övladları ilə görüşməyə başlayırlar. Yəni onların icazələri olur və o icazələrlə gedirlər. Bu da psixoloji hazırlıqdır, deyil mi? Bir anda çıxanda hər halda sosial həyata adaptasiya dövrüdür. O sosial həyata adaptasiya dövrünü mütləq şəkildə keçməlidir bu. Qadın da olsa, kişi də olsa bunlar olmalıdır, amma bizdə hələ ki o prosedur, o təcrübə yoxdur. Qadınların çoxu demək olar ki, yeni övlad dünyaya gətirdiklərində bütün gecə boyunca ürək döyüntüsünə qulaq asır. Yəni hər hansı bir şey yaşamasından önəmli deyil. Yəni övladını öncə itirib ya itirməyib, az öncə xanım necə dedi, ondan deyil. Hamısı qulaq asırlar, görüm nəfəs alır yoxsa yox, boğuldu mu? Gözləri açıqdı mı? Birdən acdı. Bunlar panik ataqdır, yoxsa bunlar da... Ya, bunlar da qadın, ana, yeni ana olanların övladlarına qarşı itirmə qorxusundan verdiyi instinktiv reaksiyadır və instinktiv qoruma reaksiyasıdır, qoruyucu ana reaksiyasıdır. Amma həddən artıq təşviş içərdiyinə görə müəyyən mənada qadının psixi gərginliyinin əsas səbəblərindən biri olaraq ortaya çıxır və qadınların doğum sonrası psixozları diqqətə alınması vacib olan məsələdir. Bayaq siz Türkiyə misalını dediniz, mənim öz sinif yoldaşımda olan bir dostumun, ya bir sinif yoldaşımın yoldaşı ikinci övladını doğum sonrası psixozdan qaynaqlı olaraq 5-ci mərtəbədə, elə xəstəxanada 5-ci mərtəbədən atmışdı. Uşaq tələf olmuşdu. Qadın özü arxasında uşağı atdıqdan sonra özü də bir anda nə etdiyinin fərqini olub, özünü də atmışdı. Özü qadın ölməmişdi. Amma qadının çox ciddi şəkildə bəlkə bir neçə yerdə sınmışdı. Demək olar ki, bir çox sümükləri qırılmışdı. Amma yaşayırdı və bu qadın üçün iki qat əzab idi və bu qadın istəsələ, istəməsələrdə psixiatri xəstəxanaya yerləşdirildi. Əvvəlcə travmatologiyada yatdı bir müddət, sonra psixiatri xəstəxanaya yerləşdirildi. Yəni, bu tip təhlükəli tərəfləri var qadının övladına qarşı müəyyən davranır. Hətta bəzən qadının övladının başına isə gələcəyindən qorxu, o qədər gərginlik, o qədər güclü olur ki, qadın sırf o gərginlikdən, sırf o qorxudan qurtulmaq üçün övladını nəsə etmə təşəbbüsü göstərə bilir. Bəlkə də ondandır. Mən Azərbaycanda övladımı dünyaya gətirməmişəm. Sancı otaqlarında, o artıq doğumxanaya girdiyiniz zaman Türkiyənin özündə pəncərələrdə qapı qolları yoxdur. Onları tamamilə çıxardıblar və mən soruşduğumda ki, niyə bunlar? Dedi ki, o qədər bəzən ağrı sancı yaşayırlar ki, nə etdiklərini bilmədən afekt vəziyyətə düşürlər yəni özlərinə zərər gətirə bilərlər və eyni zamanda da deyilirdi ki, bəzən
uşağın ürək atışları eşidilmir, bəzən ağır xəbər verməyə məcburiyyətində qalırıq və o anda onlar özlərini kontrol edə bilmirlər və burada olduqca çox xəstə olduğuna görə. Yəni bu da bir nəbzə. Bəli, bəli, uşağın adı deyək ki, uşaq dünyaya gəlir, qadına məlumat verilir ki, hansısa bir problemlə dünyaya gəlir və yəni o anda qadın onu qəbullana bilmədiyi üçün müəyyən şeylər, məsələn, çox sadə bir şey deyim sizə. Mənim qarşıma dəfələrlə belə bir şey çıxıb. Qadınlar uşaq dünyaya gətiriblər. O anda uşağın nasıl bir problemlə doğulduğunu, deyək ki, Down-la doğulduğunu və yaxud da disipeli doğulduğunu və yaxud da onu o anda eşidəndə uşaqdan imtina edirlər. Rəsmi olaraq imtina edirlər. Və bunu tələb edirlər, onu imzalayırlar. Uşaq, dövlət həmin uşağı həmin anadan alır və rəsmi olaraq qadının həmin uşaqla bağlı heç bir məlumat almaması ilə bağlı bir sənədə imzalatdırır. Qadınlar o hadisədən çıxan zahalıq dönəmini keçdikdən sonra bir anda məntiq olaraq nə etdiklərini anlayırlar, amma o zaman da gec olur. Övlad çünki artıq rəsmi olaraq imtina elədiyinə görə övlad başqa bir ailəyə və yaxud da dövlət qurumuna verildiyinə görə uşaq haqqında məlumat verilməsi qadan olunur. Qadınlar ömür boyu öz uşaqlarının günahkarlıq duyğusunu yaşayırlar və bu da onların həyatlarında çox ciddi şəkildə günahkarlıq duyğusu ilə qarışıq psixoloji narahatlıqlar və pozuntular yarada bilir. Və daim o tip qadınlarda ciddi sonraki həyatlarında uğursuzluqlar bir-birinin ardından, çünki hər zaman özlərini cəzalandırırlar. Yəni, bunlar da görünən bir vəziyyətdir və bu çox görünən vəziyyət olduğu üçün də bu şeylər baxışdır. Məsələn, çox sadə bir şey deyilmiş. Son zamanlar qadın uşaq dünyaya gətirmədən boşanmaların sayı artıbdır. Hamiləlik dönəmindəki boşanmaların sayıdır. Hamiləlik dönəmində boşanmaların sayından sonra, boşandıqdan sonra boşanmanın, hamiləlik dönəmində hormonal aktivliyi, üstə görə boşanmanın stresi və boşanmanın agresiyası qadınlar o dönəmdəki o zahalıq doğuş sonrakı psixozla birləşdiyi zaman qadınlar çox rahatlıqla övladlarına imtina eləyə bilirlər. Sapı sağlam övladına imtina eləyir. O andakı psixoloji pozundu, psixoloji vəziyyətində asılı olaraq imtina eləyir. Dövlət ona, yəni həmin xəstəxana ona dəfələrlə izah eləyir bir neçə dəfə, amma o imtina eləməkdə israrlı olduğu zaman imtinasını qəbul edirlər, amma bir müddətin sonra övladını istəyir. Çünki analıq instinkti ortaya çıxır, amma ortada gec olur və o zaman da ciddi problemlər yaşayırlar və böyük sarsıntılar yaşaya bilirlər. Hətta özünə qəsd belə eləməyə cəhd eləyənlər də olur arasında. Yəni, bu baxımdan doğuş sonrası psixoz vəziyyəti ciddi bir şəkildə nəzarətdə olunması gərəkən ciddi psixoloji bir prosesdir. Mən yayım rejissorumuz Samir Əlidən soruşmaq istəyirəm. Bizim telefon zəngimiz varmı? Yox, hələ ki, hədsiz dərəcədə çox telefon zəngimiz var və söhbətimiz də bizim davam edir. Ona görə də hamını biz yayıma ala bilmirik və bəziləri gözləyir, bəziləri gözləmir. Amma hədsiz telefon zənglərimiz var. Siz də bizim söhbətimizə qoşula bilərsiniz. Titrlərdə gördüyünüz telefon nömrəsinə zəng vurmaqla. Mən bir maraqlandıran daha bir sual var. Bu da psixoloji addımlardan biridir. Məsələ, dünyanın bir çox xəstəxanalarında, özəlliklə doğuş olan xəstəxanalarda həkimlər doğuşa gələn pasiyentə pasiyent demirlər. Siz pasiyent deyilsiniz, siz anasız. Yəni, onlara xəstə möhrü vurmurlar. Yəni, əsla, elə deyil. Siz anasız. Bu da psixoloji yaxlaşımı deyil mi? Bəli, o psixoloji yanaşmadır. Psixoloji yanaşma olaraq ki, zaten onlar terminologiyada xəstə getmirlər. Analığa namizət deyilər. Analığa namizətlər qəbul olunur. Doğuş sonrası ana olaraq qəbul olunur. Yəni, xəstəxanada doğum bölməsində yatan analar deyilir onlara. O, psixoloji yanaşmadır. Çünki xəstə sözü biraz negativ enerjili bir sözdür. Yəni, negativ mənşəli bir söz olduğuna görə. Amma analıqsa pozitiv bir başlanğıcdır. Və
pozitif bir dünyaya yeni bir insanın hayata gelmesi de. Ona göre de pozitif sözden yani ana sözünden daha çok istifade olunur. Ha, ona göre boşu boşuna demirdiler ki xəstə cərrahın qəbulundadır, evet. Mənim qəbulumda deyil, o isə ana olmağa evet, gəlib. Ana yani elə bir söz deyilir. Yaxşı, bəs çox övladlı analar var. 2, 3, 5 və hətta deyirlər ki niyə elə deyirsiniz? Bəzi yerlərdə 11 uşaqlı analar var, 15 uşaqlı analar var. Heç onlar o problemləri yaşamırlar. Yəni, nədən bunu həkim kateqoriyasından çıxıb psixoloji kateqoriyasına yanaşırıq? Neçə yaş aralığında bir daha məqbul görünər bir qadının ana olmağı? Qadının ana olması üçün ideal yaş aralığı 2 ilə 3. Qadın uşaqlar arasında bir yaş fərqi olduğu zaman qadının bədəni, yəni metabolizması ciddi şəkildə eroziya uğruyur və qadında bir çox geri dönülməz problemlər və xəstəliklər yarada bilir. Ona görə qadının bədəni bir il ən azı dincdə olmalıdır. Bədən dinc olmalıdır və analıq, hormonal balans minimum bir il özünü bərpa eləməlidir. Bir ildən sonra qadın yeni hamiləlik yaşaya bilər. Yaşadığı zaman da onun bədəni sağlam şəkildə ona hazır olur. 3 yaşdan çox olmamalıdır. Adətən uşaqlar arasında fərq çox olmamalıdır. Çünki uşaqlar 3 yaşında özünü dərk prosesində əgər o ailədə o uşağın, növbəti uşağın varlığını qəbul edirsə, görürsə, onu qəbul edir, onu da mənimsəyir. Amma 3 yaşdan sonra uşaqlar rasional təfəkkür uşaqlarda aktivləşdiyi zaman evdə olanları qəbul edir. Evdə olanları qəbul etdikdən sonra yeni gələni qəbul eləmir. Ona görə qardaş-bacı qısqanclıqlarının dərəcələri yaşa görə çox artır və azalır. Deyək ki, 2 yaş yarım arasındakı 2 yaş 2-3 yaş arasındakı qardaş bacı və ya qardaş arasındakı yaş aralığı. O yaşda uşaqlar daha mehriban olurlar, bir-birlərini daha tutucu olurlar. Amma 3 yaşdan sonra, məsələn, 4 yaşında fərq olanda o qardaş bacı arasında münasibətlər daim gərgin olur. Çox da şeyləmirlər, mehriban bir münasibətlər olmur. 11-12 uşaq dediyimiz dönəmlərdə, o ailələrdə adətən o aralıq çox qısa olur, yəni bir ildə il yarımlıq bir aralıq olur. Elə olan tərzdə də uşaqların ardıcıllığı, bir-birini artıq qəbul edəməsi davamlı olur. Qadının psixoz yaşaması, doğuş sonrakı psixoz yaşamasını niyə güya dırnaq arası desək ki, yaşamadığını iddia edirlər. Çünki o dönəmdə qadın arda-arda bir neçə uşağa baxdığına görə onun sadəcə olaraq zamanı qalmır nəyəsə fikirləşməyə, durmağa, dayanmağa. Ona görə də daim hərəkətdə olmaq zorundadır. Daim hərəkətdə olub uşaqların bir-birini onları yer və yer etməsi. Ona görə də daim hərəkətdə olduğuna görə mexaniki olaraq bir müddətdən sonra alışır ona. Mexaniki olaraq artıq onu duyğusal deyil də vəzifə olaraq yerinə yetirir və arda-arda bunları həyata keçirir və təsiri və o tip xanımlarda adətən sonradan ciddi problemlər yarana bilir yaşlılıq dönəmində. Bu da gələcəyi ilə bağlı problem olaraq ortaya çıxır. Amma ideal yaş qrupu yenə bir daha deyirəm ki, uşaqlar arasında yaş 2 yaş yarım ən ideal yaş qrupu dönəmidir. Aralarındakı uşaqların aralarındakı yaş fərqi. Antidepresanlardan siz danışdınız. Mən də o mövzuya toxunacağım. Mənə dedilər ki, bir telefon zəngimiz var. Gəlin. Buyurun, sizə eşidirik. Axşamınız xeyir. Alo. Axşamınız xeyir. Özünüzü təqdim edərdiniz zəhmət olmasa. Şəhər xanım. Axşamınız xeyir. Bir daha. Buyurun, sualınızı ünvanlayın bizə zəhmət olmasa. Mən istifadə keçirdiyi yolundan əməliyyat olundum. Bizim üçün gətirmişəm. Buyurun.
yoldaşım uzaqlarda da, bununla danışam da, istəyirəm ki, danışam bundan. Heç kimi sözü gözlə bilmirəm. Hər şeyi ağlayıram. Uşaq neçə aylıqdır, xanım? Necə? Uşaq neçə aylıqdır? Uşaq neçə aylıqdır? Xanım, siz doğuş sonrası psixoz yaşayırsınız və bunu da yaxşı olar ki, ya müalicəsini, yəni psixoloji dəstəyini alasınız, həm paralel olaraq nevroloji bir sakitləşdiricidən istifadə edəsiniz. Mən doğuş sonrası psixoz yaşayırsınız, mən ona görə nəsindən başa düşmədim, bir daha da söyləyəm. Baxın, onu həkim nəzarətində bəzi o vəziyyətə uyğun olaraq sakitləşdiricilər olur. Amma ən yaxşısı olar ki, siz psixoloji dəstək alaraq bu vəziyyəti daha rahat kontrol edə bilərsiniz. Və psixoloji dəstək alaraq bu vəziyyətdən problemlər yaşamadan daha rahat nəzarət edərək vəziyyətdən çıxa bilərsiniz. Mən bir deyəsiniz, mən doğuşu uzaqlarımın görə dəqiqətən əsrdən ona görə uyanmış ola bilərmi? Yoxsa özünüzə görə uyanmış? Fərqi yoxdur. O, sizə sizin doğuş sonraki psixoz dönəmi bütün qadınlarda olur. Çünki qadınlar, başa düşdüm gələr, bu sizin birinci övladınızdır. Bəli, birinci övladınızdır, oğluna şanlı. Birinci övladınızdır, Allah sağlasın. Birinci övladınız olduğuna görə siz psixozu daha ağır keçirdiniz. Çünki ilk analıq təcrübənizdir və qorxularınız da yüksəkdir və qorxularınız yüksək olduğuna görə də onun psixozu da daha ağır şəkildə keçirilir. Ona görə də psixoloji dəstək almanız hər bir halda sizə məsləhətdir. Çox sağ olun, təşəkkür edirik telefon zənginizə görə. Çox sağ olun, yenə də mövzumuzla bağlı bizə müraciət edə bilərsiniz. Telefon nömrəmizə zəng vura bilərsiniz və yetişməyən telefon zənglərinə Tariyel müəllim özü sizinlə əlaqə saxlayacaq və suallarınızı da dinləməyə hazır olacaq. Təbii ki, bunlar biz yetişdirə bildiyimiz qədər biz telefon zənglərimizi efirə almağa çalışırıq. Tariyel müəllim, bax antidepresantlardan danışdım mən. Bəzən ehtiyac duyulur bir qadının antidepresanı almağa. Deyək ki, antidepresanı aldıq. Buradan digər bir psixoloji faktor meydana gəlmirmi? Ana başlayır özünü günahlandırmağa ki, o öz övladını ana südündən bəsləyə bilmir. Yəni, burada göz, qaş düzəldən yerdə vurub gözünü çıxartmaq misalı. Antidepresant deyil də, daha sakitləşdiricə, bitki tərkibli sakitləşdiricilərdə bəziləri ana süd verdiyi zaman belə istifadəsi icazə verilir. Onlardan daha çox, amma yaxşı halda təbii antidepresantlar istifadə olunur. Ki bunlar nədir? Məsələn, süd ən təbii antidepresantdır. Qadın hər axşam yatmamışdan qabaq bir stəkan süd içərsə, məsələn, o ən güclü sakitləşdiricilərdən biridir. Amma təbii süd olmalıdır. Təbii süd, mütləq şəkildə. Kənd süd olmalıdır, yəni paketlərdəki pastorizə deyil. Bəli, təbii süddən gedir söhbət. Təbii süd alarsan, buna şey eləyə bilər, birinci məsələ. İkincisi, antidepresantdan çox təyin olunmadan sadəcə qadın özü və yaxud yoldaşının gedib alması məsləhət görülmür. Çünki onda mütləq şəkildə həkim təyinatı mütləqdir. Üçüncüsü də antidepresant almaqdansa, əgər psixoloji dəstək alma imkanları varsa, yəni o imkana sahiblərsə, ailə psixoloji dəstək alması, antidepresant almasından çox-çox daha üstündür və daha vacibdir. Baskı bir anaya, yeni övlad dünyaya gətirmiş bir anaya baskı olunur hər zaman. Uşağa corab geyindir, uşağın başına papaq qoy, uşağın üstünü ört. Uşağı həyətə çıxartma, uşağı tez-tez çimizdirmə. Yəni, bunlar da mı daha üstünə qabarır, yəni basa-basa? Bəli, o qadına ciddi şəkildə psixoloji narahatlıq verə bilir, verir daha doğrusu. Və bu da qadında psixoloji narahatlıqları daha da yüksələ bilir və narahatlığı da daha da dərinləşdirə bilir. Buna görə də analarla bağlı, gənc analarla bağlı, daha da təcrübəsiz analarla bağlı bu məsələləri belə təzik olaraq deyil də onunla ona yardım edərcəsinə onu etmək, onunla bərabər o şey etməklə öyrətmək daha uyğun olar. Nəinki ona
tapşırıq və ya təzik olaraq söyləmək, əmir formasında söyləmək. Elə olanda qadın daha çox incinir və daha psixoloji narahatlığı daha da dərinləşə bilir ki, o da sinir sistemini daha çox pozur. Dolayısıyla bu da həm özünə, həm uşağa, həm də ailə münasibətlərinə çox ciddi mənfi təsir göstərə bilir. Bizim bir telefon zəngimiz var. Bir texniki səbəb oldu hər halda, gözləmədi. Mən onu da qeyd eləmək istəyirəm ki, sizin telefon zənglərinizi biz yayıma çıxartmağa çalışırıq. Yalnız mövzunu tamamlayıb, ondan sonra sizi yayıma çıxardırıq. Ona görə biraz səbirli olmağınızı və mövzunu tamamlamağı gözləməyinizi sizdən xahiş edirik. Telefon zəngimiz olan kimi mütləq biz onu efirə çıxardacaq. Baskı bir faktor, yəni bu artıq keçdi, o bir kateqoriya oldu. Həyat yoldaşının özünün də, yəni kişi cinsini nəzərdə tuturam cütlüklərdə, gedir bir kənara, yəni artıq desin ki, xəyanətlər ən çox onda, çünki ana övladınla məşğul olur. Bunu da qoyuruq bir kənara. Yəni, bütün bunların içində yenə də, belə deyək, dırnaq arası, məhv olan bir qadın olur da. Qadın məhv olmur əslində. Qadın ana kimi bir böyük bir mərtəbəyə yüksəlir, amma bunun üçün yetərə yedə qurbanlar vermək məcburiyyətində qalır. Bunun çoxu da bu verdiyi qurbanlarda həm fiziyoloji, həm psixoloji olaraq bəzi məlumatsızlıqdan qaynaqlanır. Məlumatlı qadın mütləq şəkildə maksimum dərəcədə bunlara hazırlıqlı olur. Doğuşdan öncə, hamiləlik dönəmində mütəmadi psixoloji dəstəyini alır. Doğumdan sonra psixoloji dəstəyini alır. Ailə yapısını qoruyur, övladı ilə münasibətlərini qoruyur, özünün psixoloji sağlamlığına kontrol edir, nəzarət edir, onu qoruyur. Belə olan tərzdə qadın həyata daha çox iki əlli sarılır və həyata daha pozitiv yaşayır. Üçüncüsü də məlumatsızlıq nəticəsində bunlar yaşandığı üçün biz maksimum dərəcə çalışmalıyıq ki, Azərbaycan insanını psixoloji bariyerlər, psixoloji sahədə məlumatlandıraq ki, bu tip şeylərdə nə etməli olduqlarını, doğru olanları etməli olduqlarını bilsinlər, o cür ona görə də davransınlar və ona görə də daha sağlam bir mühit, sağlam ailə, sağlam uşaq, sağlam qadın tandemini rahat şəkildə qoruya bilək. Yəni, belə anlaşılır ki, nə qədər az baskı olarsa, yəni bir az haldan anlamaq məsələsi, yəni bir qadının halını anlamaq, ruh halını anlamaq lazımdır o dönəmlərdəki. Qadın da biraz özünü daha çox toparlamış olsun. Bəs poliklinikalarda necə? Var mı psixoloji dəstək? Bildiyim qədərlə Azərbaycan dövlət poliklinikalarında bu yaxınlara qədər psixoloji ştatı yox idi. Uşaq nevroloqları var idi, uşaq psixiatrları var idi, amma uşaq psixologu yox idi. Belə bir poliklinikalarda belə bir ştat yox idi. Yenilikcə o ştat açılıb-açılmadığından da xəbərim yoxdur. Amma bu yaxınlara qədər bir ştat yox idi. Amma halbuki o ştatın olması çox vacibdir. Çünki uşaqların sadəcə zəhni inkişafı ilə bərabər psixoloji inkişafı da önəmlidir. Deyək ki, uşaq 3-6 yaş dönəmində rasional təfəkkürün aktivləşməsi dönəmi mütləq şəkildə psixologun nəzarətində olsa daha gözəl olar. Və belə olanda o uşaq daha sağlam, daha kompleksiz, daha güclü psixoloji immunitetə sahib olaraq böyüyə bilər, inkişaf edir və gələcəyində doğru və sağlam təməllər üzərində qura bilər. Ona görə də mən bir də valideynlərə üzüm tutub söyləyirəm ki, 3-6 yaş dönəmindəki olan uşaqlarınız varsa, heç olmaz həftədə bir dəfə bir psixoloji dəstək almanız o uşağa üçün çox vacibdir. O uşağa aldığınız bəzi zərərli şeylərin məbləğini bir az azaldın, orada o pulu peşəkar bir psixologa verir. Bir psixologun nəzarətində övladınız daha rahat, daha sağlam şəkildə böyüsün. Həm motorika baxımından, həm zəhni inkişaf baxımından, həm akademik inkişaf baxımından, həm də xəyal dünyası, xəyal gücü ilə bağlı bir çox şeyləri daha rahat, yaradıcı baxımından daha sağlam inkişaf eləyə bilsin. Bizim deyəsən bir telefon zəngimiz var. Alo, axşamınız xeyir, özünüzü təqdim edin. Alo.
Bəli. Axşamınız xeyir xanım, xoş gəlmisiniz bizim verilişimizə. Özünüzü təqdim edin zəhmət olmasa. Ağam Məhəmməd olur, Nəman. Buyurun Nəman xanım, sualınızı ünvanlaya bilərsiniz. Həkimin sualındır, mənim üçün üç saatdır dünyada terbiyyəm. Bir də... Özümdə bir yazıcı, o narahatlıqlar var, sual dərsdən. Yəqin, yəni bir yazıcıdan çox əsab olunurlardır. Bu nə vaxtdan sonra oldu sizdə xanım? Nə ilə bağlı olduğunu da bilmirəm. Birincisi neçə yaşınız var, ikincisi nədən sonra belə oldu? 22 yaşım var. Nədən sonra belə əsəbi, agresiv oldunuz? Yəni, bilmirəm, hər şey zaten yəni, agresiv olmuş ki, məsələn, üstlərini mən hissediyorum. Hərdən olur ki, keçir gedirdə, yəni iki dəyəli keçir, bir az özündə otururam, fikirləşirəm, sonra keçir. Üzr istəyirəm, mən siz birinci əvvəldə danışanda başa düşməyəm. Siz ailəlisiniz, subaysınız. Ailəliyəm, ailəliyəm. Uşaqdan sonra belə olmuşsunuz? Bəli, bəli, o üçüncü uşaqdan sonra olub bilərdiyini olurum yəni. Yəni, uşaqdan sonra ki, bir daha söyləyirəm, doğum sonrası psixoz dönəmimizdə vəziyyət, psixoz dönəmi yəqin ki, şey keçirmişsiniz, onun formasını dəyişərək bu şəkildə psixoloji narahatlıqlarınızı davam elətdirir. Yaxşı olar ki, dediyim kimi, əgər artıq neçə yaşı var uşağınızın? Tamam, bir yaş, bir aylık. Tamam, onda sakit, daha çox bir nevrolog, bir həkim məsləhəti ilə bir sakitləşdirici qəbul edin. Eyni zamanda da mümkünsə bir psixoloji dəstək alın. O dəstək alsanız daha rahat şəkildə bu vəziyyətdən xilas ola bilərsiniz. Əgər dəstək almazsanız da, yəni bu vəziyyət davam edərsə də ciddi şəkildə sonraki dönəmdə bütün təşviş pozuntuları və yaxud da hansısa bir psixotik pozuntuları gətirib çıxara bilər. Çox təşəkkür edirik. Bizim amma verilişimizin sonuna gəldi, yaxınlaşdıq. Bütün sizin suallarınızı biz cavablayacaq. Telefon nömrələrinizi də bizə qoymuşsunuz. Zəngləriniz üçün də təşəkkür edirik. Həm söhbətimizə də təşəkkür edirik. Gecəniz xeyrə.